bu adam olduqca gözəl idi. Bir gün buraxılış tədbirində saçını arxaya atanda Müşfiqin üzünə dəyməsəydi, bəlkə də evlənməyəcəkdilər. Bəlkə də o saçı Leyladan ayrılmaq çətin olmayacaqdı. Bu adam bir qara dağlının sevgilisi, lakin Müşfiqin yanında qala bilməyən Dilbər Axundzadədir. Dilbər Hacı qızı Axundzadə 29 may 1914-cü ildə Gəncədə anadan olub. O körpü olanda valideynləri ayrılır. Dilbər atası ilə qalır. Atası ikinci dəfə ailə qurur. Əmsi, tərcüməçi, dilçi alim İdris Axundzadə Hüseyin Cavid və Əhməd Cavadla yaxın dost imiş. Bir dəfə İdris Axundzadə Gəncəyə qardaşı ilə gələndə görür ki, qardaşı qızı üçün ata evində ögey anası ilə çox çətindir. İdris Axundzadə çox düşünmədən onu özü ilə Bakıya gətirir. 5 yaşından sonra əmsi, tanınmış alim və repressiya qurbanı İdris Axundzadənin himayəsində Bakıda yaşayır. Dilbərin əmsinin arvadı Fəramüş, Mikail Müşfiq ilə tələbə yoldaşı idi. Onlar universiteti bitirəndə bu münasibətlə universitetdə təşkil olunan buraxılış gecəsinə bacısı Həcər və qaynı qızı Dilbəri də aparır. Dilbər ilk dəfə orada Mikail Müşfiqi görür. Buraxılış gecəsi başlayanda Müşfiq bilərəkdənmi, yoxsa təsadüfənmi, Dilbər xanımdan arxa cərgədə düz onun tuşunda oturur. Dilbər xanımın uzun hörükləri varmış. Onu arxaya atanda Müşfiqin üzünə toxunur. Müşfiqin Dilbər xanıma həsr etdiyi ilk şeiri elə hörükləri ilə bağlı olur. Xeyr, hörüklər ilan deyildi. O əski şairlər yalan deyirdi. Dilbər xanım Əli Nəziminin qızı Pirayə xanımla bir oxuyurdu. Yolda Müşfiq bir gün Pirayəni görür, xəbər alır. Pirayə xanım deyir ki, elə indi Dilbərin yanındaydım, oradan gəlirəm. Dilbər yatmağa hazırlaşırdı. Müşfiq qayıdır ki, səndən bir xahişim var. Get onlara bax, gör. Əgər onun hörükləri yorğanın altındadırsa, onları çıxarıb yorğanın üstünə qoy. 1932-ci ilin aprelində onlar nişanlanırlar. Nişanda Hüseyin Cavid, həyat yoldaşı Müşkünaz xanım, Əhməd Cavad və həyat yoldaşı Şükürüyə xanım, Səməd Urğun, Rəsul Rıza, Məmməd Rahim, həmçinin məşhur müğənni Bülbül də iştirak edir. 1933-cü ilin iyununda onlar ailə qururlar. Onların Yalçın adlı övladları dünyaya gəlir. Lakin o xəstəlikdən dünyasını dəyişir. Müşfiq məşhur tarzən Qurban Pirimovla dost idi. Tarın qadğan edilməsi onun üçün bir faciə oldu. Çünki Müşfiqin özü də tarı çox sevirdi. Yaxşı ifa etməyi bacarmasa da Dilbər xanım da tar çalmağı bacarırdı. Qurban Pirimov yetim segahı ifa edir. Müşfiq bu ifanın təsiri ilə məşhur Oxu tar şeirini yazır. 1937-ci repressiyalar zamanı Müşfiq iyunun 4-də evində həbs olunur. Dilbəri Müşfiqdən sonra 1937-ci ilin noyabrında həbs edirlər. Qadınlar saxlanan ümumi kameraya salırlar. Bəzi versiyalara görə Dilbər Axundzadə gözəl qadın olduğuna görə onu əldə etmək üçün Müşfiqi aradan götürmək istəyiblər. Burada hətta Mir Cəfər Bağırovun da adı hallanır. Digər versiyaya görə Müşfiqin gənc yaşındaykən ölkədə tanınması, ard-arda uğur qazanması onun həmkarları tərəfindən qısqanılmasına və satılmasına səbəb olur. Dilbər Axundzadə məhz ikinci iddianı təsdiq edir. 1935-ci ildə yaxşı əsər üçün müsabiqə əlan oldu. Onda Müşfiq qadın azadlığına həsr etdiyi səhər poemasını yazdı. Müşfiqin şöhrəti artdıqca poeması mükafatə layiq oldu. Düşmanları artdı. Başladılar Müşfiqi nahaq yerə tənqid edəməyə. Hər gün evə qanı qara gələrdi ki, mənim nahaqda tənqid edirlər, incidirlər. Dilbər də həbs olunandan sonra olmazın işgəncələrə məruz qalır. Onunla eyni kamerada dustaq həyatı yaşayan qadınlardan biri öz xatirələrində yazır. Bütün gecə gözümü yumanmadım, Dilbər özündə deyil. Onu xəstəxanaya düz bizim üstümüzdəki bir nəfərli palataya apardılar. Dünən ona iynə vurdular və sakitləşdi. O axşama kimi yatdı. Gecə hər şey yenidən başladı. Səhərə kimi kamerada ayaq döydü, nəsə deyirdi, isterika içində çırpınırdı. Sözlərini tam anlamaq olmurdu. Müşfiq gəlsin, atamı çağırın, atama deyin ki, məni burdan aparsın. Sevdiyim üçün ölərəm. Burada hamı hesab edir ki, mən dəli olmuşam. Ay Allah, onlar deyir ki, sən yoxsan, mənə rəhm elə.
O nevazişle, müşfikle danışırdı. Sanki o kameradaydı. Sonra yine kışkırır, yine de isterikaya düşürdü. Mühacir Latif Elsevier'in Ağrılı Bir Qarşılaşma adlı yazısında yazır. Bir gün universitetdən çıxıb dərin bir kədərin verdiyi dalğınlıqla yol gedirdim. Küçədəkilərin ani bir həyəcanı ilə daxili aləmimdən ayrıldım. Baxdım, faciəli bir mənzərə ilə qarşı-qarşıya qaldım. Pəjmürdə geyimli bir qadın önümdə dayanmışdı. Saçları maşinka ilə dibindən qırxılmışdı. Paltarı bədəninin bir çox yerlərini göstərməyəcək qədər yırtılmışdı, köhnə idi. Bənizi solmuş, gözləri hədəqəsindən çıxmış kimi görünürdü. Neyinəyəcəyini, hara gedəcəyini bilmir, vurxunub dururdu. Qadını tanımışdım. O gözəlliyi və zəkası ilə bir zamanlar Bakıya ün salan Dilbər xanım idi. Qarşımda ağlını itirmiş Dilbər durmuşdu. Dilbər xanım həkimin dediyinə görə bir çox xəstəliklərə düçar oldu. İnfarkt, böyrək, sinirlər, şəkərli diabet. Onlar başa düşəndə ki, Dilbərdən heç nə əldə edə bilməyəcəklər, o isə işgəncələrdən aşkar surətdə özündə deyil, onu həbsxana xəstəxanasından psixiatrik xəstəxanaya köçürdülər. Lakin orada qalmaması üçün onu tanıyan həkimlər güya sağlam olması barədə arayış verdilər. Getdikcə qarabasmalar görən Dilbər xanımın vəziyyəti daha da çətinləşir. Buna görə də 7 mart 1939-cu ildə Respublika Prokurorluğunun Xüsusi İşlər Şöbəsi Dilbər Axundzadənin həbsdən azad olunması üçün təqdimat yazır. 10 mart 1939-cu ildə NKVD-nin rəis müavini Kərimovun imzaladığı qərar əsasən Axundzadə həbsdən azad olunur və istintaq işi arxivə verilir. O gəncəyə anasının yanına gedir və uzun müddət orada müalicə olunur. İlk vaxtlar heç nə danışmır, heç nə anlamır, nə özünün, nə də müşfiqin kim olduğunu bilmir. Həkimlər ona yeni həyata başlamağı, ailə qurmağı məsləhət görürlər. Sağlandan sonra Dilbər Axundzadə ailə həyatı qurur. Onun bir qız övladı doğulur. Qızının bir yaşı olanda həyat yoldaşı dünyasını dəyişir. Qızı Leyla Axundzadə müsahibəsində deyir ki, o ikinci həyat yoldaşı ilə rəsmən nikaha girməyib, dini kəbinləri olub. Dilbəri ən çox istəyənlərdən biri isə Mikayıl Müşfiqin bacısı Balaca xanım idi. Təsadüfi deyir ki, Balaca xanım xəstəlikdən sonra son nəfəsində can verə bilmir. Müşfiqin şəklini qucaqlayır. Nəhayət qərara gəlirlər ki, Dilbəri onun yanına gətirsinlər. Gecə gedib Dilbəri çağırırlar. Balaca xanım onu görən kimi rahatlanıb gözlərini yumur. Bakıda yaşamağa başlayan Dilbər şairliklə məşğul olub, Mikayıl Müşfiqə həsr olan kitab yazıb. Həyatının son dövründə əsab pozğunluğu, şəkər və ürək problemləri yaşayıb. 1990-cı ildə Müşfiqin təbiri ilə desək, təbiətin ən şux şaqraq zamanında Bakıda gözlərini dünyaya əbədi yumur.